Salam dostlar, hər vaxtınız xeyir olsun. Dərslərimizə qaldığımız yerdən davam edirik. Bugünkü dərsimizdə öyrənəcəyimiz funksiya, mod funksiyası və trank funksiyası. Mod funksiyası bir ədədin digər bir ədədə bölünməsindən alınan qalığı göstərir bizə. Parametrlər isə belədir. Bir bizdən bölünən ədəd qeyd olunur, bölünən qeyd olunur, ikincisi isə bölən qeyd olunur. Nümunə üçün, 23-ün 5-ə bölünməsindən alınan qalığı tapmaq üçün istifadə olunur. Bölünən hissəsinə 23 yazacağam, bölən hissəsinə isə 5 yazacağam. Və 23-ün 5-ə bölünməsindən alınan qalıq 3-dür. Bu deməkdir ki, biz burada nəticə bizə 3 vermiş olacaq. Gəlin bunu Excel üzərindən edək. Bərabərdir modu yazıram, fx-nə daxil oluram. Qeyd etdiyim iki parametri soruşulur mənə. Number, bölünən, seçirəm və yaxud da yazıram 23. Division hissəsi bölən 5 yazıram və mənə cavab 3 cavabını vermiş olur. Yəni, burada bizə nə oldu? Bir bölünəni qeyd etdik, bir bölünəni qeyd etdik. Bu isə bölünəni böldü. Cavabı aldı, cavabı bizə vermir. Qalıq sənsə bizə göstərmiş olur. Məsələn, bu funksiya bizə harada kömək ola bilər? Bir nümunə üçün yazım. Bir bu funksiya vasitəsilə bir çox məsələ həll etmək olar. Məsələn, yazxana yazılan məlumatın tək və yaxud da cüt olmağını tapmaq istəyirəm və bunun modun köməyi ilə tapacağım. Və gəlin bir məntiq irəli sürək, hökm irəli sürək. İstənilən halda ədəd əgər 2-yə bölünəndə qalıqda 1 qalırsa, bu deməkdir, o ədəd təkdir. Məsələn, 3-ü bölürəm 2-yə, qalıq 1. Əgər hər hansısa bir ədəd 2-yə bölünürsə və orada qalıq qalmırsa, bu demək ki, bu ədəd cütdür. Bu o zaman nəyə məliyəm? Baxaq. Bərabərdir. Mod deyirəm. Ədədi seçirəm. Fx-nə daxil olmadan belə bunu yaza bilərəm. Vergül. 2 deyirəm. Baxın. Qalığım 0-dır. Bu deməkdir cütdür. Bu deməkdir. Cavabım cütdür. Və if funksiyası ilə bunu kombinasiya edəcəm. Və if funksiyası ilə kombinasiya edəcəm. Deyəcəm if. Burada çərt əgər bərabərdirsə 0-a. Buradakı şərtim 0-a bərabərdirsə, o zaman cüt yaz, o zaman cüt yaz. Əks halda isə tək yaz. Belə bir şərt verirəm və aşağı doğru çəkirəm. Ədədin tək və yaxud da cüt olmağını bilmiş oldum. Və yaxud da heç bunu bir-birindən asla eləmirəm, birbaşa yazmağa başlayıram. Bərabərdir, if deyirəm. İfin tərkibində mod yazıram, mod deyirəm. Ədədi seçirəm, vergül 2 deyirəm. Baxın, bu Yəni, bu ədədin 2-yə bölünməsinə alınan qalıq. Əgər bərabərdirsə, 0-a vergül qoyuram. Düzgün olduğu ehtimalda sən yaz cüt, əks halda isə yaz tək. Belə yazıram və mötərizəni bağlayıram. Enter düyməsini klikləyirəm və dinamik funksiyadır. Yəni, 56-nı burada 55 eləsən, nəticənin mənə tək verilmiş olacaq. Növbət funksiyam trank funksiyası. Trank funksiyası kəsmək deməkdir. Yəni, biz vergüldən sonra neçə ədəd saxlamaq istəyirsə, onu qeyd edirik. Nümunə üçün, baxın, ədədim var və istəyirəm vergüldən sonra məndə 2 ədəd qalsın. Trank deyirəm, fx-nə daxil olurum. Ədədi seçirəm. Non digit hissəsində isə, non burada ədəd seçilir, non digit hissəsində isə neçə yazılırsa o. Məsələn, 2 yazsam, baxın, burada da bizə nəticəni vermiş olur. 22,56. 2 yazsam, vergüldən sonra 2 ədəd saxlayacaq, 1 yazsam, 1 saxlayacaq. Baxın, mən burada 2 yazmama baxmayaraq, normalda bunu 2-yə qədər yuvarlaşdırsaq, 22-dən %57 alınmalı. Çünki 56-dan sonraki ədəd 7-dir. Lakin trank funksiyası yuvarlaqlaşdırmır. Nədirsə onu öz üçün qeyd eləyir. Baxın, qeyd eləyirəm və 22-dən %56. İçini dəyişib, buradan mən 5 eləsəm, baxın, artıq vergüldən sonra 5 ədəd saxlanmış olacaq. Və yaxud vergüldən sonra heç ədəd saxlanmağını istəmirəmsə, 0 yazıram. Baxın, heç bir ədəd saxlanmış olmaq. Bu dərsimizdə deyəcəklərim bu qədər. Gələn dərsimizdə görüşərik.